Bakıda 74. Beynəlxalq Astronavtika Kongresi çərçivəsində NASA Gateway proqramı Ay orbitində bəşəriyyətin ilk kosmik stansiyası adlı plenar iclas keçirilib. Proqramın strateji rabitə meneceri Tiffany Travis'in moderatorluğu ilə keçirilən iclasda Gateway proqramının meneceri John Olansen, Yaponiya Aerokosmik Araşdırmalar Agentliyinin Gateway proqram meneceri Fumiya Tsutsui və Beynəlxalq Kosmik Stansiya Proqramının meneceri Frank de Vinne və başqaları iştirak ediblər. İclasda 2025-ci ildə Kosmik Stansiyanın ilk elementlərinin ay orbitinə buraxılması öncəsi Gateway proqramı üzrə gedişat barədə məlumat verilib. Bildirilib ki, NASA'nın bu proqramı ay orbitində bəşəriyyətin ilk kosmik stansiyasını qurmağa yönəlmiş beynəlxalq və kommersiya əməkdaşlığı layihəsidir. Paneldə aparılan elmi araşdırmaların bütün bəşəriyyət üçün faydalı olduğu vurgulanıb. Qeyd edək ki, bu proqram Northrop Grumman'ın arxitekturası, qabaqçıl günəş elektrik mühərriki və avtonomiya kimi kosmosda mövcud və qabaqçıl texnologiyaların tətbiqi ilə aerokosmik sənayeni inkişaf etdirir. Eyni zamanda beynəlxalq astronavt qruplarının ayda daha uzun müddətli qalmaq missiyalarını təşkil edir. Ən vacibi isə bu proqram gələcək nəsli Marsa səyahət hazırlaşdırır.